Qubanın ucqar dağ kəndlərində müşahidə edilən qarlı və şaxtalı hava şəraiti müəyyən çətinliklərlə yanaşı, həm də gözəl təbiət mənzərəsinin yaranmasına səbəb olub. Söhbət şaxtanın təsirindən buz bağlayan şəlalədən gedir. Şaxta nəticəsində donan şəlalə Qubanın Künxırt kənd ərazisində yerləşən Suatan şəlaləsidir. Yerli sakinlərin sözlərinə görə, hazırda dağlıq yaşayış məntəqələrində 5-10 dərəcə şaxta müşahidə edilməkdədir. Bəzi günlərdə isə temperatur -24 dərəcəyə inib. Məhz bunun nəticəsidir ki, dağlıq ərazilərdəki şəlalələr belə buz bağlayıb. Gecələr güclü şaxtalar olur. Bu dağa faktiki 5 dərəcə şaxta var. Axşam çıxacaq 10-15-ə. Baba dağın ətəyi də bura. Belə də ki, gördüğüm mənzərə, gözəl mənzərə var. Keçən Lavuxanda bu il güclü şaxtalar olub. O da yağmamağın səbəbindən. Qar yağsaydı, o ayda güclü şaxtalar olmazdı. Bizdə 1 metrə qar yağan vaxtdır, bu dəqə 3 santı qar var yerdə. Onun evində də şaxta var. Öz növbəsində buz bağlayan şəlalə maraqlı görünüşü ilə diqqət çəkir. İlk baxışdan sanki buz parçalarından ibarət çılçırağa bənzəyən şəlaləni görən hər kəs heyranlıqla seyr edir. Şəlalədən süzülüb gələn damcıların donması da təbiətdə gözəl mənzərə yaradıb. Burada vəziyyət gözəl, qar yağıb, həm təbiətdir, buz bağlayıb, qəşən elə bil ki, rəsm əsərdir. Bir şəlalə də o üzdə var, yəni indi yol buz bağlayıb, oraya çıxmaq olmaz. Yəni gözəl mənzərəli yerləri var. Hələ dalda, o tərəfdə çay da var. Buz bağlayıb şaxta. Buz bağlayıb, gözəldir bir sözlə, gezməyə gəlib deyər. Siz indi gəzintiyə çıxmışsınız? Gezməyə çıxmışıq, gəldi ki, bu şəlalənin yanında bir şəkil çəkək. Hə, gəzək çıxıb gedik. Qeyd edək ki, Suatan şəlaləsi Quba-Qonaqkənd yolunun yaxınlığında, rayon mərkəzindən 35 km aralıda yerləşir.